Xoş, hörmətli abunəçilərimiz, Aksekoşda deyirəm, davam qılamız. Xoş, Gen Tramaşınımız 2019-cu ildə işləb çıxarılan. Maşınımız əldində 15 min olsun pul bəsizdə, aylık tolav 3845 min sondan çıxadı. Gelə? 5 il müddətə. Maşınımız balonları normalni, metan qoyuş gərək. Yox, metanı bax, mensurul balon qoyuş gərək. Mensurulları bax, həm mənəsəz təyər əldindən 15 min olsun pul bəsizdə, aylık tolav 8 milyon 450 min sondan çıkardı. Karan var maşınımız 3845. Uzur 1000 bara. Hazır renk yok oturttu. Şunun doğru sesle. Şimdi maşınımız dekan pazarımızda satı okuyamız. Koyların şurada buladı. Kraskiyası. İşin yerinde var. Hem Meri Radno. Garanti. Başka hem Meri Radno. Bundan bunu udar pudar yok. Bir yana gel görürseniz mümkün. Gelirse maşınımızı dekan bazarımıza satı alıp koyduk. 15 milyon son bile.